Ağızdan yandırırıq indi elmə təhsiləbiz. Gündə bir qoz sındırırlar müəllimlərin başında. Yazıq müəllim, heç görməyib belə oyun yaşında. Müəllim dərdin daşa desə, qəlbi durar daşında. MİQ, DİQ, sertifikasiya, diagnostik imtihan. Müəllim də imtihan verər, heç görməyib bu cahan. Kim deyir ki, bu qədər bərbad olub təhsilimiz, axıcan yandırırıq hər gün elmə, təhsilə biz. Belə sürətli gedişlə gedirik biz haraya, lənət olsun deyirik həm ağa, həm də qaraya. Kimsə yox çarə edə, bizdə sağalmaz yaraya, öyrəşmiş iş deyilən hər sözə əl salmağa biz, inteqrasiya edirik. Ancaq dalda qalmağa biz. Kim deyir ki, bu qədər bərbad olub təhsilimiz, axıcan yandırırıq hər gün elmə, təhsilə biz. Professorlara da yazdırdılar xeyli kağız. Bu kağız çoğuza da bir ad qoydular, sillabus. İş yenə başa düşüb, baş şişib olub globus. Başlı başın itirib, sanki zibil çıxıb dizə. Görəsən nə verəcək bu minvalla təhsil bizə? Kim deyir ki, bu qədər bərbad olub təhsilimiz, axıcan yandırırıq hər gün elmə, təhsilə biz. Nə qədər alidə olsaq da pullu təhsilə biz, pul açmayan qapını açmağa yoxdur əlimiz. Gündə məsləhət verir həm ağıllımız, dəlimiz, təhsili tapşırsalar təhsili yaxşı bilənə, o da qoymaz heç kimi. Xaricdən təhsil dilənə. Kim deyir ki, bu qədər bərbad olub təhsilimiz, axıcan yandırırıq hər gün elmə, təhsilə biz. Dəyişdik at yəhərin eşək çoğuluna, palana, azdıq düz yolumuzu, girdik çıxılmaz dalana, aşıq olduq tərifə, şöhrətə, hilə yalana, Allah lənət eləsin bizləri dərdə salana, təhsili məhv eləyi, nüfuzdan, gözdən salanam. Kim deyir ki, bu qədər bərbad olub təhsilimiz, axıcan yandırırıq hər gün elmə, təhsilə biz. Üz çevirdikcə qəti köhnə sovet təhsilinə. Yox oldu elmə maraq, batdı dərindən dərinə. Yaratdıqca həvəsi kurikulum dərslərinə. Məhv oldu elmin özü, döndü oyuncaq yerinə. Düşdü müəllimli quzu, batdılar yerin dibinə. Kim deyir ki, bu qədər bərbad olub təhsilimiz, axıcan yandırırıq hər gün elmə, təhsilə biz. Orta məktəbdə keçir boş yerə 11 ilimiz. Bu qədər əcnəbi yad sözə alışmır dilimiz. Görünür cəhalətdir aqibətdə mənzilimiz. Biz gözəl hüsnü xəti dəyişdik iş dəftərinə, asan olsun istədik, özümüzü saldıq dərinə. Kim deyir ki, bu qədər bərbad olub təhsilimiz, axıcan yandırırıq hər gün elmə, təhsilə biz. Baxmırıq biz heç zaman nə ağa, nə də qaraya, kim nədir hava çalırsa, düşürük tez araya, oynayırıq hələ də biz çalınan hər havaya, Nə zaman tənqid edilsək, keçirik tez davaya. Söyüşün biri bir qəpikdən ucuz, lap havaya. Kim deyir ki, bu qədər bərbad olub təhsilimiz, axıcan yandırırıq hər gün elmə, təhsilə biz. Şairin bu zamana qalmayıb artıq cümanı. Seçə bilmir bu günün insanı yaxşı yamanı, heç kimin gücü də çatmır ki, Dəyişdir zamanı, dinləyən yoxdur inan məsazı, tarı, kamanı. Bu hələhvalla keçir hər ayımız, hər ilimiz. Kim deyir ki, bu qədər bərbad olub təhsilimiz? Axıcan yandırırıq hər gün elmə, təhsilə biz. İlqarın heç zaman ölməz şairlik həvəsi də, Vərdişik götürməyə Avropadan hər dəbidə, Yazırıq gündə əsər, yazırıq gündə əsər gəlməsə ilham təbidə. Bitər, bitirir indi ali məktəbidə.
Bu elmə, təhsilə can atırıq hər birimiz. Kim deyir ki, bu qədər bərbad olub təhsilimiz? Axı can yandırırıq hər gün elmə, təhsilə biz. Kim deyir ki, bu qədər bərbad olub təhsilimiz? Axı can yandırırıq hər gün elmə, təhsilə biz. Təhsilə biz.